Bakıda qətl hadisəsi olub. Hadisə bugün paytaxtın Nizami rayonu 8-ci kilometr qəsəbəsində qeydə alınıb. Naməlum şəxs və ya şəxslər ana və 2 qızını yaşadıqları evdə bıçaqlayaraq öldürüb. Hadisə ilə bağlı araşdırma aparılır. Onlar Sabirabad rayon sakinləri Günnar Qaraxanlı və övladları 13 yaşlı Lamiyə Qaraxanlı və 10 yaşlı Atakan Qaraxanlıdır. Məlumata görə onlar paytaxtın Nizami rayonu Rüstəmov küçəsindəki evdə kirayədə qalıblar. İlkin ehtimala əsasən qətlin Günnar Qaraxanlının əri tərəfindən törədildiyi bildirilir. Belə ki, iddiaya görə qətl gecə saatlarında ailə daxili münaqişə zamanı baş verib. Onların meyitləri səhər saatlarında qonşular tərəfindən aşkar edilib. Bundan sonra dərhal polisə məlumat verilib. Hazırda əraziyə polis və prokurorluq əməkdaşları gəlib, araşdırmalar aparılır.